Azərbaycanda əksər abituriyentlər universitetə hazırlaşarkən repetitor xidmətindən istifadə edir. Kanalımızın bu səfərki müsahibi repetitor xidmətindən istifadə etmədən universitetə qəbul olan İlkin adlı tələbədir. Onun fikirlərinə görə repetitor xidmətindən istifadə etmədən də yüksək balla universitetə qəbul olmaq olar. Salam Elvin, gəzi özümü təqdim edeyim. Mən Zəkizadə İlkin Nizami oğlu 1992-ci ildə Bakı şəhərində anadan olmuşam. Bir neçə məktəblərdə təhsil almışam, amma 2010-cu ildə Tədavuq Özəl Türk Liseyin məzun olmuşam. Qəbul imtihanında 680 balla Azərbaycan Dövlət Neft Akademiyasının Nəfqaz Mühəndisliyi ixtisasına qəbul olmuşam. Bundan əlavə Türkiyə Respublikası Orta Doğu Texniki Universitetinə də qəbul olmuşam. Kimya mühəndisliyi fakültəsinə. Müəyyən çətinliklər olub, amma mən həmişə inanmışam ki, ümumiyyətlə mən Türkiyə universitetinə qəbul olunduğum zaman da repetitor xidmətindən yararlanmamışdım və həmişə də inanmışam ki, məzun abituriyentlərimiz tək universitetə qəbul nöqtəsindən gələ bilərlər. Burada maliyyə hissəsini hesaba qatmaq lazımdır. Ümumiyyətlə, hal-hazırda repetitor xidmətləri çox bahalıdır. Mənim fikrimcə, onların verdiyi təhsil qiymətlərinə uymur bu dəqiqə. Ona görə mən şəxsən hər zaman repetitor xidmətindən yayınmağa çalışmışam. Amma bu bir faktdır ki, öyrənməyin yollarından biri də diskussiyadır. Amma bunun üçün heç də vacib deyil repetitor yanına gedəsən. Çünki mən özüm sinif uşaqlarımla, həmişə sinif yoldaşlarımla bir mövzu olduğunda həmişə diskussiya edirdik onu. Bu da bir mənim başarımın bir parçasıdır məncə. Repetitor yanına getməyə məncə ən böyük ziyanı təbii ki, enerji tüketimdir. Çünki düşün, yəni 6 ya da 8 dərsdən çıxmış bir abituriyent ya da şagird fərqi yoxdur. Oradan sonra yenə də bir 2 saat, 3 saat repetitor xidmətinə getsə və yolları da hesaba qatsa, artıq onun o zamandan sonra özünün dərs oxumağına maraq da qalmayacaq, heç enerjisi də qalmayacaq. Məncə daha çox günah sistemdə də təbii ki, yəni müəllimlərin məvacibləri çox aşağıdır. Yəni gerçəkdir ki, o məvaciblə indiki zamanda yaşayış çox çətindir. Ona görə məcburən repetitorluq etməyə məcburdurlar. Yəni, ən böyük günah təbii ki, mən sistemi günahlandırıram. Tələbə qəbul üzrə komissiyanın özünün necə deyərlər, mündəricatı var. Hər bir dərsdən, hər bir fəndən müvafiq qruplar üzrə mövzular var və hər bir kitablar da var ortaqda, özlərini satışa çıxardı və tələbə istəsə o kitabları alıb mövzu ba mövzu oxuyub öyrənə bilər və əgər doğrudan məqsədi öyrənməkdirsə, onu kömək eləyən tapılacaq. Hər bir şəxs özünə görə ən yaxın aktiv bioloji saatını müəyyən eləməlidir. Yəni, aktiv bioloji saat deyəndə özünün ən çox öyrənməyə maraq olduğu vaxtı müəyyən eləməlidir. Şəxsən məndə bu səhərlər idi, ona görə səhərlər oxumağa çalışırdım. İnsan var gecələr yəni, oxumağa sevir. Yəni, vacib deyil ki, gecə-gündüz kitabın üstündə keçirəsən. Yəni, sadəcə mövzunu gərəkdiyi anda öyrənmək lazımdır. Bunun üçün də yəni gecə gündüz yatmağa, yəni oxumağa ehtiyac olmayacaq, vaxtında istirahət eləməyə də vaxt çatacaq, lazım gəlsə dərslərə də vaxt çatacaq. Mən daha çox yorulduğumda hava almağa üstün verirdim. Düzdür, çox soğuq havalarda sadəcə otağı havalandırmaqla kifayətlənirdim, amma imkan olduqca çölə çıxıb bir hava almaq, havamı dəyişmək mənə həmişə xeyir göstərir və məncə bu, ya da idman eləmək təbii ki, bu da məncə istirahatın ən önəmli ünsürlərindən biridir, amma maksimum dərəcədə kompüterdən qaçmaq lazımdır. Çünki o da bizim beynimizi yoracaq. Mən gənclərə son sözüm odur ki, onlar çalışsınlar öyrənməyə, bilik yeylənməyə olan fikirlərini dəyişsinlər, onlara baxışını dəyişsinlər. Heç də yeni bir şey öyrənmək sıxıcı bir şey deyil. O gərəkdiyində çox həyəcanlı bir şey olur. Sadəcə çalışmaq lazımdır ki, onu sevəsən, onu, yəni, əgər onun pozitivliyinə inansanız, o həqiqətən də bir gün uyandığınızda görəcəksiniz ki,
istərsəniz əlinizə bir kitab almaq istəyirsiniz. Təbii ki, amma intizamlı da olmaq çox vacibdir. Vaxtında öyrənin, hər şey yaxşı olacaq.